Keç oyalar lanet ecelesen. Avşak! Kim var orada? Hay verin! İskender! Aşır ölmüşsünüz! Ne var ata? Kabla... Fethullah dirileyip. Geç ha? Kim dirilip ata? Hacı Rüstem'in oğlu Kabla Fethullah dirileyip. Yani... O Khorasan'da öyle ha? Ha, Khorasan'da öyle ha. Laf öyle emelli başlı diriliyip. Emelli başlı olur, emelli başlı ha. Yer ile kabirden çıkıp anasının karnından çıkan kimi ağlamaya başlayacak da ha? Ha, mezardan çıkacak, ağıllı başlı. Necə ana bətindən çıxır, ağlayacak. Ağla, necə yani? Necə yani ana bətindən çıxır? Sen lanete gelesen, gizbet sen. Hacı sen, hacı sen ama. Bittiğin yer, kendine fatih olmak dirilip, salam aleyküm. Aleyküm selam. Dirilip hacı, dirilip, mevcizeni. Özü özeliyle, kağızla yaz. Elbette öz başa değil ki. Onu bittiğinizden var. Elbette, Hacı, hay hacı. Buna haber dur. Düzdü mü Kabla Fethullah dirilip? Ha ha ha. Aşkına şey olabilmez. Bu çok mevcizedir. Yan ahırı değil. Yeniden dirildi. Hacı hanı! Hacı Hasan Emi! Hacı Hasan Emi! Hacı Hasan Emi! Selamet bile! Yağmur ver inşallah! Hacı Hasan Emi! Hacı Hasan Emi! Bir selamet bile yağmur ver inşallah! Kendi Fethullah dinli! Hacı Hasan Emi! Bu da Bismillahirrahmanirrahim. Ne yazalım? Meşe Doruç, yaxşı budur ki sen bu mektubu ucadan oku, koy cemaat özü yeşitsin. Ali, oradan oturacak Mertes. Ezo! Vallahi rahmet mertel kalmışam. Meşed Doruç, vallahi. Ay efendim, Ezo. Meşed buyur, bu da küs. Ya Allah! Hay cemaat, kulak asın, kulak asın. Ey benim aziz ve mehriban kardeşim Meşe Doruç. Beni dinle, beni. Bu mektup sana çatan kimi, evvel kabaca Hacı Hasan Emi'ne haber ver. Emi, burada seni dinle, seni. Beni, sağ olsun kardeşim oğlu Kabla Fethullah. Vallahi öyle ölmemişten kabağı da bana hürmet edirdi. Görünür ölüp dirilenden sonra biraz da merfetli olup, sen gerisini yok. Başla. Ya Allah, ondan sonra, hey anam sağdı, onu bas bağırma ve deyiver. Ay ana, yazdık ana, dahi küsse eleme, oğlun Kerbela-i Fethullah dirilir. Ondan sonra, ayıp olmasın bizim uşağın anasını anlasın. Ha, kulağısa. Bir de olabilir ki benim dirilmeyi haberim sana ve bir para garbi kara adamlara tercüm görsene. Bin lanet olsun onlar kestere ki, Hudavend alemin kudretine şek getirirler! Lanet! Ni lanet! Kardeşim Meşe Doruç, gire beni. Ben de menden sabah 114 defer kabirden hicret edip dübavra bu dünyaya gelenler, gerek 40 gün tamam ziyarete meşgul olan. Ve inşallah 40 günden sonra gelirem vatana! Ey benim kardeşim Meşe Doruç, maceranın tersini inşallah gelende özüm dil cevabı nakledirem, sen eşidim mat ve heyran kalarsan. Bu kağızı yazmakta kastım seni haberdar demektir ki, Fazıl Bibisir ve Abid-i Mükeddes Şeyh Resulullah, Recep ayının kurresinde yola düşüp, Necef-ül Eşref şehrine azım olacak. Şeyh cenabları bizim şehrin yanından keşerken, kabri sanlığında ehli vur ziyaretli müşahede bulup, sonra yoluna devam edecek. Kardeş, can yine beni deyir. Kardeşim, senden bir hayşim var. Şeyh gelen günü kabri sanlığa geç, onun huzurunda ol, kabağında diş çök, eteğinden öp dua et. Çağıza qov qoyub Məşədi Fethullah Hacı Rüstəm oğlu. Vəssalam. Ya şeyhi əməlli başlı ehtimamla qabul eləmək lazımdır. Hacı sənə, Allah inanmaq olmur ki, belə böyük bir şəxsiyyət bizim şəhərə gəlsin. Allah inanmaq olur. Yox, şeyh yol ağzındakı qəbristanlıqda əhli quburu ziyarət edib yoluna devam edəcək. Necə yani devam edəcək? Ay kirlən bəs biz. Ay Hacı, buna xəbərdir.
Deyirlər Kərbəla Fətullah dirilib gəlir. Ay arvad, ağlam qarışıb bir-birinə. Nə deyir? Çox adam dirilib, elə Kərbəla Fətullah dedi. Ay hacı, Allah atana rəhmət eləsin. O şey bizim də şəhərin önlərini dirildəcək. Nə bilim ay arvad, dirildəcək, ya dirildəcək. Vallahi Allah başım bitirmişəm. Elə də iş olar, ay başıma dönüb. Heç bilmirəm ki, axı, necə dirildəcək? Necə ola bilər bu? Siz nedir siz? Kersanlıkta rəqs etmək? Ayçi, ayçi, dünyadan bir xəbərsən. Eşilməmişsən ki, o, şəhərimizə Şeyh Nəsrullah cənabları təşrif gətirir. Oynamayaq neyini? Ağlaya! Şeyh Əhməd, onları kim deyib ki, mən burada da ölü dirildiyəcəyəm? Ya şey, ya şey, biz günahımızda. Ne dünya kimi indiler efendimin feragati fifemi ceradeti. Bazı mülkeler deyirler ki ricat et bez mürafi teklif ez. Zira kesi ki mört teklif ez o mört ve şad. Dubara amedeni o beyin alem şey semer daret. Belki sizin dişinizde böyle mülkeler var. Şeyh Ahmet. Bu ölünü benim iznim olmadan kim kabirden çıkarıp Mənim xəbərim yoxdur, Şeyxana. Cənab Şeyx, bu mənim oğlum Hacı Mansurdur. Biz onu qəbirdən çıxarmamışıq. Biz onu dəfn eləmək istəyirdik. Eşitdik ki, siz cənabları şəhərimizə təşrif gətirmişsiniz. Əsasladıq. Xahiş edirəm, bunu siz sizinizdəcə. Ay Allahım məzlum bəndəsi, mərhum gərək o dünyaya geçsin, orada inkirin qırx sualına cavab verəndən sonra, Yalnız ondan sonra o dünyadan bu dünyaya qayıda bilər. Bərbəli! Amma bir şey başa düşə bilmirəm. Bu mərhumun kağızı bundan pambıq tıxanıb, o necə danışa bilər, hə? Danışar, hələ o yana da keçər. Sənin fikrin bu dünyaya getməsin. Şeyxin sözün küfr etmə. Nə danışırsan? Şəkkətin ağzın eylər, özünə qəbir sandır. Qurar hərdən gəldi. Çəkinə! İmdad elə, hüzunu qəbir balıca gecikmişik. Bu kitab nədən yazır? Mirzə gələr, bir yerdə təhsil eləyərik. Hmm. Elm elə bir şey deyil ki, öz-özünə gəlib girsin adamın başına. Onu yer edmək lazımdır. Hmm. Madəm ki, Mirzə müəllim deyir, onda yer et. Amma elə yer et ki, başını itirməyəsən. Əgər başını itirsən, bax, onda ömürlük bu şişiyə həsrət qalacaqsan. Mirzə müəllim dedi ki, o... Mən Mirzə müəllimin nə dediyini çox gözəl bilirəm. Oxu, alim ol. Amma bu dığırların biri demir ki, oxu, adam ol. Bilirəm ki, atam bu kitabı almaq üçün sənə 2 manat pul verib. Amma mən sənin yerin olsaydım, o pulu verərdim dığanın dükkanından 2 şüşə şərəb alardım. Birisini sənin sağlığına axşamdan səhərəcən vurardım, o birisini də Mirzənin sağlığına səhərdən axşamacan gillədərdim. Ne işinsen? Ha? Dadaş, sen Allah az iç bu zehrimarı. Baş üstte, gözüm üstte. Vallahi yalan deyirsen. Yalan demirəm. Ne kadar ki buradasan, bir damcı da içmeyeceğim. Öyle ki gittin, içeceğim. Onu ben de buradan inşallah getirmeyeceğim. Yok. Yok bacım, diyesem bizim boynumuz baş tutmayacak. Sen beni ayılma tehlikesine sürükleyirsen. Ayılma tehlikesi? Bacım, ver elini. Baş götürüp gideyim bu vilayetten. Ah hara? İşte orasındadır ki hara. Ay bacım, sen seherden akşama kadar
Evde oturursan, bana yakınlaşmırsan, dünyadan da habersizsen, bilmirsen dünyada neler olur, neler baş verir, öğrenmen de istemirsen. Gel bacım gel, bak güneş doğup, eğer sen o güneşi görmeyeceksen, sana ışığın ne faydası var? Ağaçlar çiçek açıp, eğer sen o çiçekleri görmeyeceksen, sana o çiçeklerin ne faydası var? Ama sen ne inirsen, seherden akşama kadar evde oturup, halalarından, bibilerinden ere gitmek dersi öğrenirsen. Cici bacılarınla, refikelerinle çak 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 bir şeyini yiyip, laf kırkı vurup oynayırsan. Bana gülürsen gagaş, evvela ben bir o kadar da keyifli değilim. Allah'a and olsun eğer sen de benim kimi Sarbon'da Avrupa'nın göbeğinde tahsil alıp bu mühte düşseydin, onda putulka nedi, laf çüpün dibine girerdin. Az kalan deli olan, bir cü ölmeydim, o gün görüydüm ki Sara bacım dirilip bu kapıdan içeri girip. Ne bismillah, bu laf ne yüzüldü ki? Bak sapısız oynamağa. Ne başıma kır? Ay hanım, eni katilden geldin ki elebildim Sara bacım korktum. Ay kıza varalanmayın, yer yer şilemek vaktidir, birazdan konaklar gelecek. Ay hanım, bu şeyh göresen kasıbları da dirildir. Vallahi o balaca olan o tüyün yanından çıkma. Sen şeyhe yalvar ki evvelce Kerbalay'ın Nowruz'u, evin kişisini dirilsin. Kişi dirilse, uşak da olar. Başa çıktı. Belki öyle diyek, ikisini de birden dirilsin he. Kefin ne cadan ha? Eh, kara olsun benim günüm. Senin elinden az kalırım, özüm öldürüm. İsteyirem elimle kabir kazam, dirim içine, belki canım kurtara. Yok. Sen istesen de öyle bilmeyeceksen. Ölsen bile şeyh seni dirildecek. Yine ölme istesen yine dirildecek. Diyecek, ey Fatma hanım, kalk ayağa. Ona göre de sen öyle bilmeyeceksen. Mütehkelere ezme, kalk yürü, kalk. Sen ne istiyorsun? Kendine türk olmamışır bunları. Bildim üreğinden ne geçir. İsteyirsen şeyh senin er nedir isteyin? Ya! Ya! Sağ ol Meyik. Nişanlın geldi, niye kaçırsan kız? Kes sesini. Aleyküm esselam ağa, buyur içeri. Eğer ne hoşbaxt insansan, feleğin işine bakay. Mene yan yöresini gösterir, mermer kimi sineni sene. Bakta versen, 13 yaşında melek kimi bir kız alacaksın. Çiçek kimi, yarpak kimi, ağzı süt kokulu, 13 yaşında. Ne hoşbaxt adamsın. Utan! Anandan utanan kişi. Kızışma he, kızışma. Lotusan, vur gelsin. Vur. Otur, ben de gidin nişanlı çağırım. Nazlı! Ay Nazlı!
Nişanlın geldi, bura gel! Kes sesini! Sarhoş! Ay oğul, bu ne yabışılıktı? Ahı ayıptı! Kurban olarım hanıma, darıkma, her şey güzeler. Her şey. Ay uşak, başıma feyir. Bu laf deli olur. Ali! Ay Ali! Gel bizi bir ateşiye. Ay hanım, Sibir hanı! Ne gözlerini döyürsen? Zibil menem. Tut benim kulağımdan, apar at şöyle. Ana, zibil gelir. Çık git. Dadaş, o ne sözlerde danışırdın? Ayıp değil. Yok, bir kız sevmişem 13 yaşında. Emniği kirşanı kalem kaşında. Yazık bacım. And olsun Allah'a, ben bir bayrağa yere gitmeyeceğim. Tutak ki gitmedin. Onda seni iteleyip diyecekler ki, dayanma, git. Çönüp göreceksen ki, öz atan hacı sendir. Yine gitme istemeyeceksen. O zaman anan seni tutmalıyacak. Onun arkasınca halaların, bibilerin, emilerin iteleyecek. Gün gelecek, bu doğma evimizden köçüp gideceksen. Yad yere düşeceksen, o zaman beni hardan tapacaksın? Hardan? Ana! Başına dönüm ana! Kurban olum ana! Belki ben bütün bunları şef abasına deyirəm. Bağışla məni. Oğlum, mənim ben bağır bana. Keç bir yolda, yabana sokulmayan. Ay kamat, sakin Şeyh, kademlerimize kurban olun. Buyurun bize, biz tarafa. Hayır, öyle şey yok. Şeyh canavları bize geçmelidir. Yok, şeyh canavları biz tarafa geçmelidir. Hayır, şeyh lafı bizim üstümüze sapıyor. Bırak eşeğin başını. Eşeğin başını bırakın. Başına eşeğin başını bırakan da öyle. Dedin bize, yok, bize gelin, bize gelin. Şeyh, senin kardeşini dirildim ki benim. Senin kardeşini dirildim de seni ki diriltmeyeyim. Beni? Beni kim diriltmeyin ki? Seni? Doğrudan ha. Seni kim diriltmeli? Şeyh canavları kevle patulları dirilttiği için bize getmelidir. Seni diriltmeyeyim ki. İndi beni diriltirim diye benim evimde kolay olabilmez. Olmalıdır, olmalıdır. Gideyim sen. Yakma bahisi lazım değil Meşe Doruç. Sen helali eşeğe kulluk ele. Ben de hacı gilde biraz dincelenden sonra size de teşrif getirerim. Sakin olun, sakin olun. Allah bahisin evini yıksın. İndi ben kardeşim kevle patulları nece başa salacağım ki. Şeyhim bize gelmemeyle, ben taksirkar dövrem. Eşşeği taksirkardı. Şeyhana izin verin çay getirsinler. Şeyh Hazretleri, belki tamam buyurasınız, yakışı cüzaplığımız var. O demir bir vakti böyle zişta koydu, tamam ne varsayet. Nece cici plov, nece tamam. Şeyh Ahmet, beni hara getirmişsen, bunlar nece Müslümandırlar? Meğer bunlara dememsen ki, benim yediğim günde bir hurmadır. Nece yani dememişem Şeyh Ana, demişem. Bu nedir, vela düzüna? Ne uymuşsuz bu dünyanın malına? Öleceksiz ki eğer şah olasız. Dünyayı şuma dernez limen eragini bir gedir terez ezber ki derdehen imene faşet. Oturun!
Sizin dünyanız ibarettir altı cür ləzzətdən. Təham, şirin su, ətriyat, libaslar və evlənmək. Lakin təamların ən ləzzətlisi baldır ki, arının tüpürcəyindən əmərə gəlir. İçdiyiniz suyun içində minlərcə heyvan əkəmdə yüzür. Ətirlərinin əlası mişkidir ki, ahunun göveyinin qanından ibarətdir. Mərkubatın əşrəfi atdır ki, onu minən xətadadır. Libasları nəfsləri ipəkdir ki, durdun ifun ətli qarnından çıxır. O ki qaldı məni ki, o atın müəzzəm faydalərinə. Burada mətləb tuğludur. Sudu məntər da ruhiş gərəb xarxari şahidan gülüzar firumi nişanət, əmr təzviz nikahı mütəəs. Gözəllərin xəyali ilə törənən ruh xəstəliyinin dərmanı evlənməkdir. İman məmləkətinin can alıcı Nazqəmzə Bu ağalar kimdirlər? Şeyx həzrətləri, Heydər ağadır, telqrafxanada sahibi mənsəbdir. Çox ilimli bir vücuddur. O da Əli bəydir, hakim yanında dilmancdır. Mizacı şərifiniz inşallah səlamətdir. Allah Teala sizin ki müləmanın kölgəsini bizim üstümüzdən əksik eləməsin. Ömrümüz uzun olsun şeyxana. Sən də axirət eşqi olsa, dünya üçün gözəl hesab elədiyin şeylərin hamısını axirət ürəyindən çıxarar. Bravo! Bravo, bravissimo! O doktor Müslümanov! Maşallah, maşallah, laf Allah verikçidir. Bu vilayətdə sizdən savayı əcrəmi dərsini bilən var, yəni ki siz iki nəfərsiz. Xeyr, şeyxana, yoxdur, elə biz ikimizik, amma... Şüprəşşin edir, ağa. Cənab Hacı Həsən oldu, getdi, oxudu, gəldi, amma axırın yoldaşın oldu. Şeyh cənabları, keçin günahımdan, qələt deləmişim. Düzdür, Frangistanda, Akademiyada uşağı qutdurmuşam. Amma çifay, axır çox peşmançılıq oldu. O indi buradadır. Xey, o gələ bilməz. Sizi görən kimi xəcalətindən qaçım gizdən. Ya şeyh, ya şeyh. Gecdiyimə görə üzr istəyirəm. Sizin eşeğiniz yaman şıltalıq edir. Onu iştahıya getirene kadar benimki mənə gəlir. Ne istəyir o övrə? Çağırın onun dərdini bilmək istəyirəm. Ya şeyh, bu mənim anamdır. Hansı ki oğlu Kəbrətə qulla sizin sayənizdə dirilib. Ömrüm günüm sənə qurban ya şeyh. Oğlumu səndən istəyirəm. Şeyh Əhməd, Kərbəla Fətulləyə deməmsən ki, qoğun qardaşını niyə aran qoymasın? Necə yəni şeyxana? Mən sizin əmrinizi Kəblə Fətulləyə çatdırmışam. Demişəm ki, qardaşlarının qohumlarının gözünü yolda qoymasın. Onda bəs niyə bu övrət övladı üçün gözyaşı tökür? Şeyh Əhməd bu millət necə millətdir? İndi gəl bundan sonra bu müsəlmanı diril. Yax, bu millət dirilən millət deyil. Mən istefa verəcəyəm. Sak dur, sak dur. Yaxşı, durax məndədir. Kəblə Fətulla hər şey yazmışdı. Öz dəxsi xətti ilə. Mən ki, bunlara demişdim, məktubu da oxumuşdum. Ay cəmat, ay cəmat. Yazıb, yazıb. Gözünüzdə görmüşüm. Ayaqlarının altında ölüm, yaşıq. Mən oğlumu nə vaxt görə bilərəm? Əsbəncayı, nöqtə məqam idarət. Övladın dünyaya gəlməsini nə qədər gözləmirsən, bir o qədər də gözləməlisən. Gedə bilərsən. Xoş gəlmişsiniz, cənab şeyh. Hoş gördük cənab şeyh. Allah sizin kölgənizi bizim üzərimizdən həyatımızın sonuna qədər əski eləməsin. Bəyin ismi şərifi nədir? Şeyh həzrətləri, nökərimizin adı İskəndərdir. İskəndər? İskəndər Rumi, İskəndər Zülqarneyn. Nə gözəl ismidir. Əz əsəri söhbədəz, hər çidərin oğuləməz, fərz qoca yaftı, biz bu hain abad. Sözlərinizin mənasını izah eləyin, yoxsa lazım deyil. Maraqlıdır. Dediyiniz hikmətli sözlərin mənası budur. Bu dünyada hər şey dəyərini ancaq adlanan sözdə tapa bilər. Yoxsa söhbədəcək öz nabat qiymətini nərdən tapar? Allah sizi bəd nəzərdən saxlasın. Atam deyir ki, biz müsəlmanları nəzərə gətirmək əzəldən belədir. İskəndər bəy, cənabınızdır bir mənsəb sahibsiniz, yoxsa sizi gözə gətiriblər. Nə mənsəbin sahibi olursan ol, təki sahibi mənsəb ol. Mənsəb sahibi bax bu ağalardır. Görünür ki, sizin dərsiniz bu ağaların dərsindən azalmışdır ki, bir mənsəbə çata bilməmsiniz. Siz tamamilə haqlısınız.
Ben bu beylerin seviyesine heç bir zaman çata bilmərəm. Onların hamısı elm deryasıdır. Alim bilər. İnşallah sizden de öldürtməyin dersini öğrenenden sonra daha mükemmel olacaklar. Neçə? Ya şeyh, istəmə. Qəzərat! Fikir vermə. Hədəb! Ya şeyh, siz hiç daha rahat olmayın. Biz bu saat onu cehenneme balsın ediyoruz. Gel canım, yoyla bak. Niye durup bakırsan? Geç cemaatin elinden oğlumu öldürebilen de kamandı. Koyma! Koyma! Esarlıyım Müslümanlar! Koymayın o cancığını kan çökmeye! Ben özüm onun tembihini eliyorum! Ne abraşayın ki minimanya, oncu piyanitsa! Şeyh hazretleri, karşı ederim, sesebleşmeyin, onun ağlı başında değil, gece gündüz keflidir! Keflini kalsın bir yana, o hesabı da danır, deyir ki öbretler gelin yüzü açık gelsin! Neşe ha? Yok yok, olabilmez! Nece ne olabilir? Yani olabilmez! Şeyhane, and olsun benim aziz bak! Ben senin başın lazım değil, bana sübut lazımdır! Sübut bak benim kulağım! Benim kulaklarım da bana lazım değil, bana sübut lazım dedin ha! Şeyhane! And olsun sen aziz. Benim öz başım da lazım değil, bana sübut lazım da. Sübut? O öz kişiyi başına deyirdi ki, gel gide çıkart küçüğe, gide gezmeye. Nece? Şeyh Ahmet, beni ara getirmişsen. Vah veyla, vah musibata, ben bu vilayette kalabilmerem. Şeyh Ahmet, benim evim senin başındadır, buyurun bize. Tabla Fatma. Nazlı'nın el ayağını hazırla, köçürek şeyhin otağına. Elə bu tezliklə? Bəli, elə bu tezliklə. Oğlun İskender şeyhi elə qəzəbləndirib ki, günahımızı heç cürə yuya bilməyəcəyik. Vallahi mən bilirəm ay hacı, Nazlı bu işe razı olmayacaq. Bir dahi o hələ laf uşaqdır. Onun uşaq olub olmadığını mən bilirəm sən. Zilhəccə ayının 18-də 13 yaşı tamam olup 14-də qədəm basır. Bunun nəyini sən uşaq deyirsən? Qızımdır, kim istəyərsən ona dərə gedərsən. Amma mən bilirəm ki, Nazlı atılıb düşəcək. Çox qəllət elib atılıb düşəcək. Qız uşağında ağıl olmaz. O nə xeyrini qanar, nə də şərini. Bir də keyfli İskəndərin batısı, bundan artıq olmayacaq ki. O gərək Allahına şükür eləsin ki, şeyh kimi müqəddəs bir adam ərə gedir. O cür. Mövün bir adamla qohum olma, hər adama qismət olmur. Yox, aşı. Ata, sən özün fikirləşdin bunu. Ana, sənə mən deməmişəm, ged otur kətdə şeyhin gözünə görsən, bax, burada nə gezirsən sən? Mən bu evi tərk eləməyə hazıram. Amma bilmək istəyirəm ki, bu şeyh bu evləri necə dildəcək? Ata, səndən bir xahişim var. O şeyhə de, əvvəl mənə dirilsin. Mən də öləyəm axı. Ne? Ne? Ağa, tutaq ki, bir saatliğe ben olmuşam deli. Ben deli. Bəs mir bağır ağa. Ha? O ki alim adamdır. O da inanır ölülərin dirilməyinə. Bəs Heydər ağa, telegrafçı, o da inanır. Müşid Şazım, ha? Mir Bəşir ağa, Hacı Qasım. Hamısı bunların, hamısı inanır, hamısı demək deli. Bircə elə ağıllı sensin. Yox ata, yox, bircə ağıllı sənsən, onların hamısı dəlidir. Səni əkib doğan tümbətim olsun. O pulları abazlıq işlərdə sərf eləyəcək, darıxmayır. Hamınızı qabul eləyəcək. Kimin nə arzusu, istəyi varsa, desin mənə, mən də isminizi yazım bu kitaba. Oldu, hoşdur, çox gözəl. Ay atam, anam sənə qurban. Allah şeyhi bizim başımızın üstündən əskik eləməsin.
bu baş ağrısı beni tamam deli edin. İnan ki ne gecem var ne gündüzüm. Gelirim usta Cefer'in yanına, der ki kanım çok, senden kan almalı. Özde kırvenkesi 10 manat. Gelirim bir bakır ağanın yanına, der ki senin kanın az. Sana kan yeritmeliyim, kırvenkesi 20 manata. Boşuna dön. Ve sonradan haber tutmuşam. Bes Mirbağır ağa gidip usta Cefer'den benim kanımı alır, dübareden özüme yeridir. Haa? Haa, başıma dönüm. Öyle deyilen şeyhin merhameti üstümüzden eski olmasın. Daha hiç de lazım değil. Başımın ağrısı tamam keçir. Senin başın şeyhin elinde. Öyle zanneyle ki arizan kabul olundu. Çok sağ ol. Çok sağ ol. Allah sizden razı kalsın. Dala durun, dala durun, çekilin. Şeyhan, benim erim. Ah, vallahi hiç bilmiyorum nece deyim. Beni bakanda pis adam değil. Hı. Ya şeyh, o da isteyir, elemen de isteyirem. Aha. Ama ki hiçbir faydası yoktu. Anladım seni, uşak, uşak istiyorsan. Aha, hiç olmasa bir cedenin ya şeyh. Senin kayışın nedir kızım? Ya şeyh, elemenin de derdim, bu bacının derdinin de. Başıma dönüp bir sözümde kaldı. Koyun diyeyim, he, kolumu bırak. Nece diyeyim, benim erzim deliz meseledir. Utanmaz ad lazım değil kızım, de, her şey şeyhin elindedir. Ya şeyh, ben ekiz uşağı istiyorum. Eğer mümkünse, bir oğlan olsun, bir de ki kız. Laf yakşı, şeyh cenabları indi meşguldür. Bu cür mühim meseleye uğursu bakır. Siz akşam namazından sonra gelersiniz onun yanına, o da sizin işinize bakar. İndi gedin. Başına dönüm, koy birinci benim işime baksın. Bayağı yadımdan çıktı diye. Bu dalak beni yaman incidi. Günü günle şişir, karpuzda dön. 300'dü bu dalağın yolunda hekimlere etey pul harcadı. İndi de mene ne deseler yakşıdır. Ne deyirler be ya? Mene deyirler ki, bes bu dalağı kesmek lazım. Deyirem balam kesmek lazım, kesin de. Kesin de. Niye göre indi ondan ötürü menden bir etey pul istiyorsun? He? İndi mene ne dese yakşıdır. Ne deyirler ahi? Mene deyirler ki, cemaat balada sünnetten ötürü bize etey pul verir. Sen ise o boyda dalağı havayı kesmek istiyorsun. Başıma dön! Ay kişi! Kurban ol, başıma dön! Ay kişi, kestirme istiyorsan kestirme! Daha benim yanıma niye gelmişsin? Görmürsen cemaat orada beni gözleyip, git deyirem sana! Git, kestir! Sonra yanıma gelersen! Bir kazayın kudra, cübhari şerifler ez danışlı. Elim büvet zindigi can del. Elim dehe tazagi abı gel. Elim nesimi çemeni can babat. رایه ی ریزبا ی ریزبا ما بعد هم که به سشر میدانش رسید آبا هیتی عبد ایرام و چشم بودر کتاب بودر علم امر بهادر حضرتلرن امرنه گره دیبی گرنمز درم و هدسز بجاسز علم منبعی olan بو کتابی بسم الله الرحمن الرحیم اللهم فقر نکری بندن شیخ نصر الله ابن جعفر و عزل اصفهانی یلتمشتر بودر کتاب بودر علم بو علم 5 قسمدن عبارتدیر اولا علم تلسمات است بندن ایشمز یوکدر دوم علم تزخیرات بله بندن ده ایشمز یوکدر سوم علم خیالات بله بندن ده ایشمز یوکدر چهارم علم شعبده بندن ده ایشمز یوکدر Neccam, riçeti emvat! Yani ölülerin derdi ve kütüphedilmesi. Riçet! Yok, öyle değil. Hacı Bahçeli. Bal. Mecliste gizli söhbet olabilmez. Gizli değil. Biz isteyelim ki o dediğiniz mucizelerden birini gösteresiniz. Hansı mucize ve nece? O dediğiniz 4. bet var ha. Şeyh adam, ben cehennem, ben hayalimi burada görmek istiyorum. Onlar cennette darıktıkları gibi ben de burada darıkmışam. Sen bilen, bu dünyada yaşamak yaşlıdır yoksa o dünyada? Şeyh ana, o dünyada elbette. Eğer bu dünya yaksa olsaydı, hamı kaçıp gelirdi buradan. Adam buraya hiç kez gelebilmez. Niye? Sen özün onları görmek için cehenneme vasıl olmalısın. Ha? Cehenneme?
Şeyhana, mənim günahım nədir? Sənin günahın ondadır ki, o biçərə yetimləri İsul-u Cədid məktəbinə göndərib kafirlərin yazdığı kitabları alışdırmışam. Şeyh həzrətləri, cəmaat bir balaca narahatdır. Olan istəyirlər bəlkə o 5-ci maddə var, ona baxasınız. Ricət məsələsində. Çünki onlar da narahatdır, elə ölürlər də narahatdır. Şeyhana, şeyhana, yadındadır. Mən oğlumu dəfn edəndə sən gəlib çıxdın, biz əl saxladıq. Onu dəfn eləmədik. Şeyhana, xahiş edirəm, xahiş edirəm, onu istəyirsin dirildəsən. Qoy darıxmasın, sabah gələrsiniz bura. Mən ölüləri dirildəcəyəm. İndi isə sabahacan siz burada dua etməlisiniz. Biz də gedək Allah Taalanın qarşısında namaz ibadətimizi edək. Sabah ricət günüdür, dincəlməyiniz məsləhət. Buyurun, keçin. Cəmaət, sizin də Allah Taala məramınızı qəbul eləsin. Gedin duanızı edin, gedin, dağılışın. Gedin, gedin, dua eləmək lazımdır. Gedin, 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 ya Allah. Zamt aleyhüm ya ahlel gubur! Kalkın ayağa! Ey ölüler! Kulağımın dağılıp, dirilt bu mezlumları. Çünkü onlar senin ölüm hükmünü sidq ürəklə qarşılayıblar. Qoy bu dünyaya ricət edib, sənə ibadət etsinlər. Qoy bu dünyaya ricət edib, sənin şəhərlərini abad etsinlər, Xudavənd aləm. Dirildi ölüləri. Hüleyvənd aləm buyurdu ki, kim ölüsüyle görüşmək istəyirsə gərək, üst paltarını çıxarsın. Çünki sizin paltarlarınızın üstündə min-min murdar həşərat yatır. Pak, ölülərlə sizin görüşməyiniz qeyri-mümkündür. Sayının! Cəmaat! Məyər eşitmədiniz ki, şeyx cənabları sizə nə buyurdu? Soyunun da!
Cemaat! Atın libasları tongala! Koy bu libaslar eli yansın ki şürü göğe sorulsun! Əhməd, götür kağız qələmi. Hər kəs öz qovum ağrəbəsindən ölənlərinin dilinməyini xayiş edir. Yaz ver mənə. Cəmalət, əgər kim öz ölülərinin ricatını, yəni o dünyadan bu dünyaya gəlməyini istəyirsə, tələsmədən, növbəylə, bir-bir mənə o rəhmətlilərin ismini desinlər, mən də onların adlarını yazım bu kitaba, sonra da onu çatdırım şeyx cənablarına, o da ki, sizin ölüləri dirilsin. Əsabir, ya məşər əl-İslam, səbr edin ey müsəlmanlar. Gedin, gedin, kişi hirslənib səbr edin, gedin. Hacasan ağa, ölənlərin adlarını bir-bir söylə, Şeyx Əhməd yazsın. Cəhsən ağa, de günəl ölülərinin adını yazın da. Atam, Hacı Mehdi. Allah rəhmət eləsin. Allah sizinkilərə də rəhmət eləsin. Allah rəhmət eləsin. Atan Hacı Mehdi. Anam, Səkinə. Anan Səkinə. Bir oğlum Heydər. Bir oğlun Heydər. Qızım Sara. Hə, qızım Sara. Onu yazma, onu yazma, onu yazma. Kimdir deyən onu yazma? Şeyxana o mənəm. Sənə nə daxı var? Şeyxana. O sənə ayıb olmasın. Mənim övrətim. Övrətinin dirilməsinə razı deyilsən? Yox, sözüm onda deyil. Məsələ arasındadır ki, o zənənin kiçik, kiçik bacısı mənim nişanlımdır. Ay, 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 ay. Mənə acıb gələn odur ki, əgər Hacı Həsən ağa düz adamdırsa, niyə öz qardaşının adını, Hacı Rzanın adını yazdırmır? Allahu Əkbər, o sənə borc deyil. Mənim doğma qardaşımdır, özüm bilərəm yazdıraram, özüm bilərəm yazdırmaram.
Yaxşı budur sən de. O şeyh həzrətləri də eşitsin. Ne üçün? Övrətin Saranın dirilməyinə razı deyilsən. Çox mübahisə lazım deyil. Hacəsən ağa. Bəli. De görüm nə səbəbə qardaşın Hacı Rızanı yazdırmırsan. Şeyh həzrətləri, mənim qardaşım Hacı Rıza ağa düz 5 ildir ki ölübdü. Allah Allah. O çoxdan çürümüş ola. Axı o necə dirilib gəlib adam olacaq? Necə çürüyüm? Kimdir onu çürüdün? Sən Allah Teala'nın qudrətinə şəkki getirirsən. Onu çürüdən yenidən dirildə bilər. Hacı Həsən ağa, öz qardaşın paxıllığını ona deyilədi ki, axırda yazıq çəriyib öldü. İndi də Hacı Həsən ağa təəccüblənir ki, necə olur ki biz müsəlmanlara göz deyil. Hacı Həsən ağa. Bəli. Yaxşı, əgər qəti qərara gəlməmsən zeyb etməz. Get fikirlər. Xub şeyxana. Hacı Baxşəli, növbə sənindir. Atam anam sənə fəda olsun ya şeyh. Allah Teala ömrümdə mənə 2 oğul verir. Amma ikisini də mən bir çar halin əlimdən alım. Birinin adı Cəlildi şeyxana, o birinci Xalildi. Bu Cəlil 12 yaşındayım. Amma Xalil 10 yaşındır. İkisi də nişanlıydı şeyxana. İlə Cəlilin toyunun tədarisindeydim ki, yazıq uşaq Cəlildi ilə burası namaz bir pır çıxardı. Nə qədər istəcavara dava dərmanı ilə dedim, boşa gəlmədi. Nə qədər nəzir verdi, necə dəvə qaradaş uşağını apardım, gətirdim, ki fayda. Deməcəyirəm, tifilin əcəli tamam imiş şeyh hala. Bir oğlun Cəlil, bir oğlun Xəlil. Bunları yazdım. Və başqaları? Şeyh hala, bu Cəlil yaman nadir, amma bir-birini yaman çox istəyirdilər. Odur ki... Atamdan, anamdan. Qohum əqrabalarından vəfat eləyən yoxdur. Şeyh hala, mənim Cəlilimlə Xəlimdən başqa heç kəsim yoxdur. Necə yəni yoxdur? Gərək məni bağışlayasam, bəs arvadın hürlüsəyə niyə yazdırmırsan? Yetimlərin anasını dözmək istəyirsən? Sənə fəda oğlum, yaşı, sən özün bundan sonra uşağı bu nə üçün öyrətinib dirilməyini istədin? Bax, budur, burada dərtli oğlum, mənim doğmaca bacım da hürlüsə da. Cəhənnəm ol, axmağın biri, öz əyalımdır. İstərəm yazdıraram, istəmərəm yazdırmaram. Sikət! Mübahisə lazım deyil Hacı Baxşəli ağa. Mənə qəti cavab lazımdır. Şeyh ana, icazə verin gedin fikirləşin. Sənə fəda oğlum ya şeyh. Mənim bacım hürünü səni dirin. Bu özü gəlsin öz dili ilə danışsın ki, bu Hacı Baxşəli onun başına nə cür müsibətlər gətirib. Yazıq arvadı gün ərzində 25 saat işlədirdi. Özü də gedib çayxanalarda qəlyan. Sədə! Başa düşə bilmirəm sən nə təri qardaşsın. Ana! İstəyirsən rahatca yatmış başqı dirildəsən ki, gecə gündüz eşşək kimi işləsin. Yaxşı, bacın hürünü səni yaz. Bəşər ta ki sən öyrənlərin hamısını bir gün yazdırır. İndi mən yazdırım, sən də bax. Yazdır. Atam Məşədi Mustafa. Atam Məşədi Mustafa. Çoxacaq. Oğlum Zeynal. Oğlum Zeynal. Çoxacaq. Kızım Püstə. Kızım Püstə. Çoxacaq. Nə salam? Kişi, sən başlanan adın. Ananı nə yazdırmırsan da? Yazıq arvadı döyə döyə öldürdü. Qorxursan dirilə gedə hükumətə şikayət eləyə, səni tutub basalab qoduqluğa. Şeyx ana, bu qoca anası döyə döyə öldürdü. Meyit ortada qalmışdı. Allah qonşuna götürürlər. Kəs səsi, yalan deyir, ya şeyx. Mənim anam qocalıb lap əldən düşmüşdü. Yazıq arvad heç ölü yaşamaz istəmirdi. Qocaların aqibəti belədir. Onları həkimlər də malicə eləmirlər. Eybi yox, yaz. Ancaq, bəs diriləndən sonra onun yaşı necə olacaq? Demək istəyirəm ki, biz onun təvəllüdünü necə hesablayacaq? Yəni öldüyü gündən, ya doğulduğu gündən, bəlkə dirildiyi gündən. Cəbrəl Vəli, mənə qəti cavab lazımdır. Uzun danışmaq lazım deyir Cəbrəl Vəli. Yazdırırsan yazdır, yazdırmırsan yazdırma, çəkil dur kənarda da. Oldu. Qoy indi gedim, mən də fikirləşim də. Mənim sizdən bir xahişim var. Əgər yerinə getsə, xeyli məmnun olaram. Şeyx ana, mənim bir dayım var idi. Çox gözəl, çox yaxşı adam idi. Amma təəssüflər olsun ki, bizim sıramızdan vaxtsız köçdü. Özdə deputat idi. Şeyx ana,
ben sizden bir ricam var. Onu dilinden de ele dilirdin ki o Duman'ın deputatlığında yeniden kalsın. Deputatlık elinden çıkmasın. Onu kalk biler. Ali Bey! Ya senin de sözün vardı ya. Ha var. Var. Süto Şeyh, gospodin Fraulayşi. Ben öz ölülerimin siyasını yazılı surette Şeyh Ahmet'e takdim edemeyeceğim. Ancak o siyahda benim bir eme oğlumun da adı var, nece diyeyim. O burnu bir balaca politikaya sokmuştu. Ona 15 yıl iş vermişler. 5 yıl yattı türmede, sonra öldü, köçtü bu dünyadan. Şimdi o yazgı bilse, aparıp onu tezeden basacaklardı ama öyle değil mi? Bak 10 yılı kalmıştı. Şimdi biz bilmirik ne inek. Dirildek ya diriltmeyek. Sen onu yeniden türmeye salmasıysan, özün bilirsin, özün bilersen. Bravo, bravo. Şeyh Ahmet, zahmet olmasa onun adını oradan pozun. Sağ olun. Şeyh Ahmet, gör daha tevekkülün yoktursa, hatm eyle. Ya Şeyh, mence cenabları telestirmek lazım değil. Onların ölülerinin dirilip bu dünyaya gelmeleri çok müşkül meseledir. İrem, koy bir günde mühlet verir. Fikirlersinler, siz burada, ölüler burada, cenablar da burada. Hop, gidin fikirleşin. Ay cemaat! Ay cemaat! Hareket edin! İskender için Şeyh Hesat Atatürk! Buraya gel! Dağılınca gel! Dayanın! Dayanın! Ey Müslümanlar! Belki İskender Bey'in de bir kayışı var. Düz buyurursunuz. Benim de sizden bir kayışım var. Belki soyunum. Yok, lazım değil. Eğer size zahmet olmasa kayış edilen bizim Mirze Celli de diriltesiz. Olar? He? Onu yazma! Taş mı sen, ne diyeceksin? Onu yazma! Kimdir diyen onu yazma? Ya Şeyh, ya Şeyh, ben idim. Ben. Meğer senin kovumundu. Allah elemesin. Ve sonunda niye? Kan kardeşinin bu dünyaya kayıtmasına razı değilse? Buyurun cemaatten soruşun. Olar düşün. Ya Meşher el-İslam. Ben burada kalabilmem. Şeyh Ahmet gidiyor. Şükür! Deyin göre ne sebebi Mirze Celil'in dirilmesine razı değilsiniz? Pis adamdı. Pis adamdı. O bugün bize lazım değil. Çünkü o ile bize çok pisliği eriyip ya Şeyh. Onu yok. Bunlar düz değiller. Elbette onun dirilmesine razı olmazlar. Çünkü o merhum heyiget çarşısıydı. Ne kadar çalıştıysa heyiketi tapabilmedi. Bu dünyadan öbürü dünyaya gitti. Heyiket bu dünyada yok. O dünyadadır. Şeyhane, böyle olan surette o yazığı daha niye dirildi? Sala bizim bu harabalığa. Bu cennette özü için hoşbaht olsun. Kim bilir belki de bu dünyada aktardığın o dünyada tapa. Hacı Kazım. Vallahi ne diyeyim. Taptı taptı da. Hacı Kazım. Sen şeyhin dediklerine şak geliyorsan. O biri dünyanın varlığına şüpheyle yanaşmak günahtı. Ya şeyh. Dirildi merhum Mirze Celli. Koy Hacı Kazım'a desin ki. Hakikaten o biri dünyada cehennem de var. Cennette. Ya Meşher el-İslam! Çok mübahise lazım değil. Bana katı cevap lazımdı. Mirza Celil dirilmelidir ya yok. Şeyhana, vallahi ben bileni merhumun özünden soruşsak o hiç de razı olmaz ki tezeden bu dünyaya kaçsın. Sakin olun, sakin olun, sakin olun! Sen ne ağzı hocalarından alışırsan.
seni lənətə gələsən, sən yenə buradasan, baxışdır sana, itir buradan. Sən nə danışırsan ki, o dünyada, biz bu dünyada. İndi biz gedək o dünyaya, soruşan sizdən görək razıdır, razı deyil. Ya şeyh, biz mərhumun müqəddəratını həll edirik. İcazə ver, gedək fikirləşik. Gedək fikirləşik. Çox sağ olun, dəbəri. O da yenə bu buradadır ki, gedəvə, ged ayəfə. Monsieur Chef. Monsieur Chef. Amı getdi fikirləşsin. Bir sən qalmısan bir mən. Bir il domu izləcəlli qoy desin. O dünyada həqiqət var da yox. Hə? O həqiqəti ki sən axtarırsın. Onu heç yerdə tapa bilməyəcəksən. Lotu sənə. Vur, vur gəlsin. Kənara ol. Mən sənə vermərəm. Sən şərab istəyəmal eləyirsən. Yaxşı eləyirsən. Monsieur Şeyh, siz gərək şükr eləyəsiniz ki, mən şərab içirəm. Əgər mən bu içkini içməsəm, ağlım başımda olar və gözüm açıb baxanda möcüzələr yaratmaq istəyən müştəhidi görərəm. O müştəhid ki, hacılarımızın başını ricət məsələsi ilə piyliyib, onları məsxəriyə qoyur və hər gecə ən gözəl Bakirə qızlarını bədbəxt eləyir. Hə? Hə? Mən hər gecə intihasız sahaba nail oluram, dəhə sənin kimi meyxanalarda ovqatımı zayiə etmirəm. Vur! Kənar ol! Çək başına! Kafir, vallahi elə bəddua eləyərəm ki, yerlə yiyirsən olarsan. Heç bir şey eləyə bilməzsən. Niyə? Birincisi, bu paş torpaq mənim kimləri qəbul eləyə bilməz. İkincisi, atam Hacı Həsən, Şeyh Əhmədin dəftərinə adımı yazdıracaq və sən də məni dirildəcəksən. Böyük səhv eləyirsən, səni təzədən diriltmək olmaz. Niyə? Görmədim Mirzə Cəlilin dirilməyinə heç kəs razılıq vermədi. Sənin dirilməyin, onların nəyinə lazımdır, canım? Mənim kitabım bağlandı. Dirilməyimə ümid yoxdur. Bəs sizi kim dirildəcək? Bəlkə sizə daim yaşamaq möhrü vurulub. Elə bilirsiniz ki, ölməyəcəksiniz. O Allahın əlindədir. Axır ki, sizdən ağıllı söz eşitdim. Bu möcüzəni ancaq Allah yarada bilər. O istəsə öldürər, istəsə dirildər. O bir həqiqətdir, bunu danan kafirdir. Onda deyin görək, bəs siz kimsiniz axı? Siz Allahın qeybdən göndərdiyi səfirlərsiniz. Əgər həqiqətən elədirsə, onda vəşalətinizi göstərin. Həm də möhürlə təsdiqlənmiş. Susursuz. Deyim mi siz kimsiz? Siz dünyaya gelmiş en büyük şarlatansız! Kafir! Ya şeyh, akşam namazın vakti de diyelim ki de yere kulağını sözüne kulağını açmak lazım değil! Sarkoşum biri sarkoş! Şarlatan, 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 şarlatan! Ay şeyh! Şeyh! Hani benim Mirzem? Mirzə Cəlil diriltmeyip gelirsen? Qurban olasan Şeyh Əhmədə, vallahi elə bəddua eləyərəm ki, diri-diri qəbrə girərsən. Ansız da sən mühürlüsən. Hara gidəcəyik belə? Ay hacı, ay hacı! Necəyə nara gidəcəyik ya? Əlbəttə hər öz evinə. Madam ki şeyh cənabları bizə bir günlük möhlət verir. Gedək öz evimizə də. Oturub əməlli batıb gedəcək. Düzdür. Mən üzr istəyirəm. Siz nə danışdığınızı anlayırsınız? Belə görkəmdə şəhərə çıxaq. Alt paltarda, tuman köynəkdə, ayım daxı.
Ay azı, gerek beni bağışlayasın. Vallahi karnım azından girdi bu ifti verir. Diyelim akşam olsaydı, giderdik öğümüze. Allah'ın verdiğinden bir tike yer. Kutarın gede, ağzınıza geleni danışmayın. Evveçlik vakti değil. Eşitmediniz Şeyh Hazretlerinin ne dediği? Ahı ne dedi? Ölüler dirilmeyince üst paltarlarını giymeyi olmaz. Geçerlimiz burada kalar. Acından öle. İşidirsiniz mi beni? İskender Bey, dinliyoruz seni! İskender Bey! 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 Sakit olun ay rahmetliler. Görün size ne diyorum. Ölüler, bir gün Şeyh Nasrullah gelip duracak sizin başınızın üstünde, amirane bir terzde diyecek: ey Allah'ın mümin bendeleri, dirilin! Bak onda, ne bade Şeyh Nasrullah'ın sözlerine kulak asasız. Ha. Siz gelin bu kefli İskender'in sözlerine amel eyleyin. Soruşursunuz niye? Cevabını verin. Siz rahatça yatmışsınız. Hiç neden de haberiniz yoktu. Dünyanın dolaşık işlerinden size ne? Fransızların söylediği gibi... Selavi! Gelin size bir sır açım. Ele ki başınızı kabirden çıkarıp durduz ayağa, tezeden kabre girmek isteyeceksiniz. Yok yok! Ha? Biz dirilmek istiyoruz. Nece? Yeni avam avam danışırsınız. Farz edek ki dirildiz. Ha? Sevine sevine, güle güle her biriniz kaçtınız eve.
Çok güzel. Ela! Kabirlerinize dönüp bakmadan, birbirinize salam vermeden düz evinize doğru kaçacaksınız. Etiraz edemirəm. Koy siz diyen olsun. İrəli! İrəli! O da Mirza Celil dirilip, ay cemaat, Mirza Celil dirilip, Mirza Celil dirilip. Seni şimdi diriltti, cemaat senin dirilmeye razı değildi. Şükürler olsun ki benim dirilmeyim onlardan asılı değil mi? Olmuyor, rüşvet verir mi sen? O dünyada ne rüşvet verirler ne de alırlar. Ay hay, onda oraya hiç memleket değilmiş. Şimdi biz neyini, para yedik, başımıza ne çağırdılar, ben hiç bilmezdim ki. Diriler böyle amansız olan. Bak kişi, hiç olmasa sen böyle danışma. Düz değil, sen özün sağlığında necəydin, he? Yadından çıkıp, başında bizim yasımızda, onlar niye böyle saçlarını yorurdular? Düzlerini cilvalıydılar. Öyle ağlıydılar ki, adamın oğlanın yazını gelirdi. Düzdü tabuttan dursun, onları ovundursun. Ben diyorum ki, İndi ki bizi evimize bırakmırlar. Gelin yine kabristanlığa. Yine kabrimize. Canımız sağlıklı. Peki, yeniden kabre kaçtık. Dere çıkır ki daha bize bu dünyada yer yok. Onda bizim bir çaremiz kalır. Hele bir bomba düzeldik ki yer üzerindeki dirilerin hamsını kırsın. Dirilere ölüm. Dirilere ölüm. Dirilere ölüm. Güzel niyetli.
Ben başa düşə bilmirəm, sən niyə sevinirsən? Tutaq ki, dirilər öldü. Bəs qəbristanlıqda onlara yer olacaq? Heç özümüzə yer eləyə bilmirik. Kimin deyildi, hə? Kişilər, bu dirilərdən soruşan yoxdur ki, dili diritmişsiniz, Allah sözə rəhmət eləsin. İndi ki diritmişsiniz, bana boyun yaşayacaq. Boyun yaşayacaq! Bu kişi düz deyil, hə? Biz iki dirildiklər, biz öz başımıza dirilməmişik ki. İndiki diriltmişsiniz, balam qoyun yaşayacaq. Hayır, ama bu diriler bize göz vermişiz, vermirlər. Mübarizə eləməklər. Mübarizə! Merhaba, merhaba. İndi bildim ki, ayırmağa can atırsınız. Ay dirilmiş ölülər. Mən sizi yaşamaq uğrunda mübarizəyə çağırıram. Madem ki dirilmişik, deməli, əsl insan kimi yaşamaq haqqımızı tələb eləməliyik. Baxın, nə vaxta qədər bizi cürbəcür vədlərlə, şuarlarla, gələcəyimiz yaxşıdır, parlaqdır, gözəldir deyib anladacaqlar. Mən hamını etiraz maaşına çağırıram. Etiraz! Etiraz! A tarafa gidelim. Belki geri kaydı. Bu tarafa gidelim. Bu tarafa. Bu tarafa gidelim. Ben öyle canım ki biz sağ tarafa gitmeliyiz. Gelin kardeşler, gelin. Biz ne sağa ne de sola. Biz düz gitmeliyiz. Ağıllı sözdü. Hak düz yoldadır. Yok, biz sol tarafa gitmeliyiz. Diriler sol tarafa. Dayan, dayan görüm. Ve sol taraf. Biz o yolda ne gördük? Azap, aziyet, kölelik. Ben sen ne diyorsan? Ben onu diyorum ki biz ona göre dirilmemişiz. Biz de tezden ölme gedik. Mirza Celil haklıdır. Biz gene düz gidiyoruz. Ay çavar, gelin bura. Bak yolun bu tarafdadır. Gelin, gelin derim ya! Adı duyma gelin dede! Aksi sen ne diyorsun? Gelin gelin! Hara gedirsen ay Müslüman! Cemaat, mene kulak asın! Ben sizi hak yoluna çağırırım! Sen diyen hak yolu bize çoktan məlumdur! Cemaat, eğer istemirsiniz ise tezede ölmezsiniz! Onda gelin benim dalımca! Benim gösterdiğim hak yoludur! Hak yolu! Gelin dalımca! Kulağasın! Ay dirilmiş ölüler! Eğer adam kimi yaşamak istiyorsanız, gelin benim arkamca! Gitti! Gitti! Hayır, Ayçamar! Siz neye gittin? Ara gelirsin Ayçamar! Dayanın!
Bakşiler! Biz yine gelip kabristanlığa çıktık ki. Doğrudan abi. Bunlar tacüblü işti. Niye tacüblenirsen? O kişi bize demedi ki aramızda biri olmasa yerimiz kabristanlıktır. Ada! Ora bakın! O buradadı ki! Ey! Ey! Ay melun, sen ne için bizi bu musibete düçar eledin? Sen niye bizi dirilttin? Dur cevap ver! Dur! Ne var, tanımadım? Senin dirilttiğin ölünerik de. Ayıl bak gör bu nece dirilikti. Ölüm bundan min defa yaxşıdır. Biveç oğlu biveç. Dur. Dur ayağa. Ged yıxıl şeyhin ayağının altına. Yalvar yakar. İmdat iste. Demir galet düğüyle bir şan. Dur. Dur diyorum sana. Kafir! Şeyh'im ciyip getti ha! Onda biz ne ineriyim? Onu döner! Sakin ol bu taştır! Döner diyor! Sen laf deli olur. Gelinler. Vay başıma xeyir. Sana ne oldu az? Vay vay. Ay hanım. Ölüler doğrudan da korktuyorlar. Ay hanım gelinler. Neşe açın da. Neşe gelesiyiz. Allah bayisini evini yıksın. Gözlerdi. Koydular ki şeyh emellerini göstersin. Sen ölesen bu Müslümanda bir cebu pakıllık olmasaydı. Alem deyip birbirine. Çıxın gedin de atlama zan görməmişsiniz. Rəddomla öyle deyirəm sizə. Ölüyə açıqlanmışsan. Lanətə gələsiniz.
səni görüm, lənət gələsə. Ali! Ali! Ayını çayla döyürəm. Şeyhləri də görüb çağırı yemək vermişsən. Limon kimi baxırsan gözümün içinə. Şeyhlər sənə ayılmayıblar. Hacemi! Felanket! Felanket Hacemi! Felanket! Allah sen özün bizi bu hatadan sakla! Hacer Seremi! Hacer Seremi! Kerbela Fethullah'ın bilmeyi yalanmış! Neca? Yalanmış! Olabilir! Sakit olun! Sakit olun! Sizin nece yanı yalanmış! Olabilmez! Beni öldür sözle böyle şey inanamıyorum. Yok yok olabilmez. Şek getirmem başa doğruz. Ağzına gile bile. Bak. Sen ne danışırsan? Katiyen böyle şey olmaz. Hazır Serem'e bu da tel. Ben gördüm ki Kerbelay Fethullah'ı yuvarır. Götürüm Hazmenderi'ye tel vurdum. Bilirdim ki eğer dadaşım dirilse onlardan İraz bir yere gitmez. Hazmender de götürüp bana bu teli vurup ki aç çile. Deri olupsuz. Başınıza hava gelin. Meğer olun. Heydar ağa, Heydar ağa, Heydar ağa, hoş edirim senden. Sen bu tele yakşı yakşı bak. Açılar, böyle şeyler yaramaz. Şeyh bizim gözümüzün kabağında nece mucizeler gösterdi. Nece yanı inanmıyor. Şeyh getirmiyorlar. Ben deyirəm, sən bu telə diqqətlə bax, bəlkə teldə nəşibirsin. Ay hacı, mən baxmışam, burada səhv ola bilməz. Ay hacı, vallahi bu ola bilməz. Mən teli diqqətlə doxlamışam, burada səhv yoxdur. Cənablar, axı bu telegram kim vura bilər axı? Qalsın adam belə iş tuta bilər. Mənə belə gəlir ki, ən yaxşısı budur qalxaq şeyhin öz yanına. Məsələni ona açaq, görək kişinin özü bu işə nə deyir də? Sözə nə deyirsən hacı? Hacı Aysan ağa, siz buyursanız yaxşıdır, buraşı olasın. Ay hacı, elə sənin özün geçsən yaxşıdır. Aksaqqalsan, sən özün geçsən yaxşıdır. Ha yox, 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 olmaz, qətiyyən olmaz, yox. Mən gedə bilmərəm, xəcalət çəkirəm, ha. İskəndərin şeyhi dediyi ədəbsiz sözlərdən sonra mən qətiyyən ona üz vura bilmərəm, xəcalət çəkirəm. Sen bu meselelerle götür öz boynuna, bir Şeyh Nesullah'ın yanına sorsan... Yok, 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 yok. Hayır, ben şeyhe söz diyebilmirim. Evvela desem, o öyle bilir ki, ben dadaşımın dizilmeyine inanmıram. İkincisi, şeyhin eşeği bizim evdedir. Konak, konak otağını ona vermişem. O öyle bilir ki, evimiz darısqallık edeyim. Ona göre ben dadaşı şeyhe söz diyebilmirim. Yok, yok. Akşılı, burada ne şeyin iş var ki? Demediniz ki Şeyh Nasrullah sözünüz var. Hayırım yok. Haa. İsteyirsiniz dediğim. Aha. Ne sözünüz varsa deyin orada da. Hadi ha. Gelin deyin daha. Gelin deyin daha. Gelin deyin daha. Gelin deyin daha. He bak indi o gider öyle. Şeyhane. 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 Şeyhane! Cenab-ı Şeyh! Kapını açmazsınız! He? Kulunuz Mirbağır Ağa size bir söz demek istiyor. Sözün kısası... Ne? Anlamadım. Bes Hacı Hasan Ağa size bir söz demiyor. Mirbağır Ağa! Size öz nişanlısı Nazlı'nı vermek istiyor. Adamı nereye salırsan? Nurtat'ın bir kısa. Haa, kişileştin. Sakma seni gösteririm kişine de. Bırak bırak bırak. Bırak bırak bırak. Bırak bırak bırak. Bırak bırak bırak. Sen bırak şakı ne ihtiyarla şakal kaldırırsan. Çek kenar tepeme. Buna bak ki lan bir ben ölmüşüm. Hadi ne zorunun derdin sen? Kes sesimi Mürtat'ın. Acaman bu mağlın delidir. Ey bırdaşma deli sen özünsen Mürtat. Cemaat sakit olun ben özüm dedim yoklayarak. Şeyhane, Şeyh Hazretleri,
Şeyhane! Yamaklı! Şeyh kaç! Yüceli kaçın! Şeyh kaçın! Yüceli kaçın! Şeyh kaçın be! Pese şeyh! Hey maşarul İslam! Hacılar! Möhterem hacılar, söz benimdi. İndi ben rızıhanlık eliyeceğim. Yok yok yok, öyle bilmeyin ki sizi pisleyip özümü tarifleyeceğim. Bana sarhoş dediniz, beni maskarya koydunuz, beni ahmak dediniz. Ben hiç zaman sizin seviyenizde olabilmerem. Öz çirkin emellerinizi Allah'ın işi adlandırdınız. En yakın kohum kardeşinizin dirilmesini istemediniz. Pahırınızın açılmasından korktunuz. Bu demeydi ki, onlar diridiler, sizse ele diriyken ölüsüz. Siz ölüsüz. Ölüsüz. Ölüler. Siz de ölüsünüz. Biz Gönder dedi. Şiir kaçtı. Sana and veririm, ulu kudretine. Bu bendelerini doğru düzgün yola getir. Kurtar bizi bu cehalet zulmetinden, bana bir şerli yol göster. Beni başa düşme istemirler, tek tenha kalmışam, kurban olum ay Allah. Ne olur, ele yet ki, yeryüzünün eşrefi olan insanlar, kara hülyalardan uzak olsunlar. Ne olur ay Allah, bana bir yol göster. Beni ümitsiz koyma. Thank you.
Gelinler! Kefli İskender çağırır sizi! Hay verin bana! Evlerinizde gizlenmeyin! Şeyh kaçtı! Daha bundan sonra hiç kez sizi diriltmeyecek! Ölüler! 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 Merhum, mezlum ölüler! Nece yatımsız size ilece de yatın! Allah size rahmet eylesin, ölüler! Ölüler!